Müasir dövrdə geniş vüsət alan internet artıq cəmiyyətin insanların yaxın dostuna çevrilib. Özümüz də hiss etmədən bu şəbəkənin içinə daxil oluruq və adətkar oluruq. Xüsusən də pandemiya dönəmində tələbələr, şagirdlər, ümumiyyətlə yaşından və cinsindən asılı olmayaraq əksəriyyət internet istifadəçisinə çevrilib. Hazırda istifadə etdiyim bu dəqiqə Twitterdir, Facebookdur və ən çox istifadə etdiyim Instagramdır. Bütün sosial şəbəkələrdən istifadə edirəm. Instagram, Facebook, WhatsApp falan. Instagram'dan istifadə edirəm, Facebook'dan istifadə edirəm. Videoları görürəm. İnternet təkcə bir ünsiyyət vasitəsi deyil, həm də bir çoxumuzun həyatının bir parçasına çevrilib. Müxtəlif məqsədlər üçün istifadə edilən internetin müsbət tərəflərinin çox olmasına baxmayaraq, səbəb olduğu təhlükələrin də fərqinə varmalıyıq. Amma bir şeyin istifadəsi insana xüsusiyyətlərinə mənfi təsir edirsə, hansısa bir məqamda buna yox deməyə bacarmalıyıq. Nəyə görə insanların əksəriyyəti sosial şəbəkələrə bu dərəcədə bağlanır? Çünki insanlar özlərində olan boşluqları dövrdə baş verən, yəni artıq olan nələr varsa onunla göstərməyə çalışırlar. Ünsiyyətin darlığı, canlı ünsiyyətin azlığı sosial şəbəkədə insanların özünü ifadə etməsinin artıqlığı ilə bərabərləşməyə başladı. Xarakterimizdəki boşluqlar, özümüzü cəmiyyətdə təsdiq edə bilməməyimiz, öz daxili dünyamızdakı zəifliyimiz, özgüvən əksikliyimiz bizim sosial şəbəkəyə daha çox axın etməyimizə gətirib çıxarır. Əksər hallarda ümumiyyətlə bir insan söz danışarkən təsdiq olunmasını çox istəyir. İndi sosial şəbəkələrdə bu təsdiqi layiqlar və yaxud digərlər tərəfindən bizə atılmış dostluqlar təsdiqləməyə, özünü subut eləməyə çalışır. Paylaşımlarımızda, çəkdiyimiz şəkillərdə, göstərdiyimiz videoların hər birisində biz insanlar tərəfindən rəylərini və eyni zamanda bəyənilərini aldıqda sanki özümüzün özgüvən əksikliyimizi tamamlamış oluruq. Və bir də insanlar arasında sosial şəbəkədən istifadə heç də mənfi hesab olunmamalıdır. Bugün əgər biz alış-verişi, hətta kitab oxumağı, kitabların düzgün önərisini, hər birisini sosial şəbəkədə görürüksə, qəzetdən, jurnaldan alacağımız bütün məlumatları sosial şəbəkədən ala biliriksə, bizi orada saxlayan qüvvələrin ən vacib tərəflərindən biri də elə budur. Cari il ərzində Azərbaycanda müxtəlif sosial media platformalarının aprel ayında istifadəçilərinin sayına görə YouTube, Twitter və Instagram ilk üçlükdə yer alır. Facebook 4-cü ən çox giriş edilən sosial media platformasıdır. Mütəxəssislər bildirir ki, sosial şəbəkələrə marağın artmasına səbəb xüsusi karantin dövrüdür. Xüsusilə də pandemiya dövründə sosial şəbəkələrdən həm təhsil və iş sektorunda da istifadəyə başlanılmışdır. Çünki bu sosial şəbəkələrdən istifadə daha rahat olduğu üçün, misal üçün, qruplar yaradılır və iş kollektivləri daxil olunur və yaxud tələbələr daxil olunur və bir müəllimin bütün şagirdlərə, bütün tələbələrə bir yerin tapşırıqlar verib oradan əldə edə bilir. Sosial şəbəkələrə artan maraq ondan düzgün istifadəni əsas edir. Məqsəd faydalanmaq olmalıdır ki, sosial şəbəkələr bizim əsl dostumuz olsun. Ayşə Rızayeva, Seymur Əlizadə, İlçin Rəhimoğlu, Gəncə.